Salam əziz izləyicilər və Rusun Luna 25-i yəni gördük. O Rusun fantastik ayı kanonlaşdıracaq. Biz ayda şəhərciklər yaradacaq, robotlar olacaq. Və gördük ki, dünən Luna 25 projesi tam da aya yapışdı. Bildiyimiz o ay trayektoriyasından çıxdı və özü özünə proqram yaratdı və bilinməyən bir trayektoriyada düşdü ay üstə. Deməli, nədir? Rus nə yarada bilər? Və Rusiya nə yarada bilər? Yaxşı raketlər yarada bilər. Yəngil nə raketləri? Smetsi, yəni digər raketlərdir, hərbi raketlərdir yarada bilər. Yəni bu cür raketlər yarada bilər, başqa heç nə. Amma Hindistanın Chandrayaan 3 yəni 23 avqustda 17 təxmini 17:25-dən 17:45-dən mi? Yəni yumşaq eniş etməlidir ay səthinə. Ondan sonra amerikanlılar gələcək və bu da nə deməkdir? Ay yarışında Rus uduzlu və ikinci raket olacaqmı, olmayacaqmı? Artıq maliyyə dəstəyinə bağlıdır və bilirsiniz, daha texnik tərəfdən düşən kosmik gəmi araşdırılmalıdır, səbəblər proqramlandımı, yanacaqdandımı, nədəndirsə, niyə belə oldu və onlar da çox zamanlar tələb edir. Bəzilərdə kanalımızda qalın, xəbərlərdən, texnoloji xəbərlərdən məlumatda olun, sağ olun, sağlıqla qalın.